Salam əziz 9-cu, 10-cu, 11-ci sinif şagirdləri. Buraxılışa hazırlıq videolarına davam edirəm. Buraxılışa hazırlıq keçən dəfə mən qabarıq çox bucaqlar mövzusundan çəkmişdim. İndi 4 bucaqlar mövzusundan paleoqramı suallarına baxacağam. Buraxılışa düşən tip suallara baxmağa çalışacağam sizlərlə. Buraxılışa qədər buraxılışa düşə biləcək mövzuların suallarını işləyək birlikdə ki, təkrarlaya biləsiniz yaxşı-yaxşı. Dörd bucaqlar mövzusuna aid videolar paylaşandan sonra siz də bir-bir baxın, yaxşı-yaxşı öyrənin. Sonra canlı yayın açaq və buraxılış səviyyəsində olan sualları birlikdə işləyək. Görək necə öyrənə bilmisinizmi bu videolara baxa-baxa qaydaları falan təkrarlaya bilmisinizmi? Bir də ki uşaqlar, dörd bucaqlar mövzusunu mən tam şəkildə bu axırıncı dəfələrdə izah eləmişəm. 9-cu, 10-cu, 11-ci siniflər üçün 4 bucaqlar mövzusunun tam izahı bu şəkildə video adı olmalıdır. O videoda daha buraxılışa, bloka, düşə biləcək səviyyədə bütün qaydaları mən izahını vermişəm. 4 bucaqlara aid bütün düsturları, yəni paralelogramın, rombosun, növlərini hər birini bir-bir izah etmişəm. Çalışın. O videonu bunlardan əvvəl izləyin, hamısını öyrənin, paleoqramın qaydalarını falan sonra gəlib bu videonu izləyərsiniz. İndi paraleloqramdan düşə biləcək səviyyədə suallara baxacağım. Məsələn, 193-cü səhifədən 16-cı suala baxmaq istəyirəm. Deyir, ABCD paleoqramında ABCD paralelogramında bura 2x, bura 3x olarsa bizə deyir ki, C bucağını tapın. C bucağına da bir sual işarəsi yazaq. Siz bilirsiniz ki, bax, mən o həmin videoda mövzu izahında demişdim ki, paraleloqramın qarşı bucaqları bir-birinə bərabərdir. Siz də bilirsiniz ki, B ilə D bucaqları qarşıdırsa, bura 3x-dirsa, bura da 3x-dir. Və mən demişdim ki, yan tərəfə söykənən bucaqlar nədir? Yan tərəfə söykənən bucaqların cəmi 180 dərəcəyə bərabərdir. 180 dərəcədirsə əgər 5x bərabərdir 180 dərəcə, x də bərabərdir demək 56 deyirdim 36-ya. Əgər x 36-ya bərabərdirsə biz də bilirik qarşı bucaqlar bərabərdir, axı A bucağı C bucağına bərabərdir. Onda burada 2x olacaq. X 36-dırsa 2-ni 36-ya vuracağam, edəcək 72 dərəcə. Paleoqrama aid çalışaq hər birisi suala, hər bir növ sualına baxaq. Məsələn, 20-ci tip suala baxaq. Perimetri 20 cm olan paraleloqramı çəkək. A, B, C, D paraleloqramında perimetri 20 cm. Bura tutalım A tərəfi, bura B tərəfi olsun. Siz bilirsiniz ki, bu tərəf bu tərəfə bərabərdir, bu tərəf isə bu tərəfə bərabərdir. Paraleloqramın perimetri deyəndə P bərabərdir 2 vurulsun. A üstə gəl, B nəzərdə tutulur. Və mən həmişə deyirəm ki, perimetri desə, sahə desə, nəyin adı çəkilsə, çalışır ki, onu yazıb düsturunu qeyd edəsiniz. Bax, nəyi verib sənə? Perimetr verməyib, onu düsturunu yaz. Bundan əvvəl mən çox bucaqlar üzr istəyirəm. Çox bucaqları izah edirdim. Çox bucaqları izah edəndə də qeyd elədim ki, bax, məsələn, deyir ki, düzgün çox bucaqlarının daxili bucaqlarının cəmi bu qədər idi. Orada sənə daxili bucaqların cəmi deyirdi. Onda düsturu yaz, həmin düsturu, həmin ədədə bərabər elə. Onda sənin işin asadlaşacaq. Onda sənin perimetr deyil, demir, 2 vurulsun, A üstə gəl, B-ni bərabər elə 40-a. Buradan heç nə istəyir bilmirsən, A üstə gəl, B-ni bərabər 20 tap, bu qalsın burada. Deyir ki, tərəflərindən biri o birindən 3 dəfə böyükdür. Biri o birindən 3 dəfə böyüksə, demək uzunluq böyük olacaq da. Bura 3x-dirsa, bura x olacaq. Sən də burada A-mız, B-miz, biri n-dir, biri uzunluqdursa, biri x-dir, biri 3x-dir. Onda x üstə gəl, 3x bərabər 20 olarsa əgər, 4x 20 olarsa əgər, x 5 olarsa əgər, demək ki, bura 5, bura 3 vur 5, 15 olmuş olacaqdır. 5 və 15 cəbəndə. Görürsünüzmü, bu qədər sadədir yəni. Məsələn, sonra başqa bir suala baxaq. Məsələn, baxaq paraleloqramda 29-cu suala. 29-cu suala deyir ki, ABCY paraleloqramdır. Aha, biz əvvəlcə çəkək. Biraz aşağıdan çəkəcək. Bura A-dır, bura B-dir, bura C-dir, bura Y-dir. ABCY paraleloqramdır. Burada belə bir şey qaldırıblar. D-dir. Bura 60 dərəcədir verib bizə. Bura kəşmə nöqtəsini olaraq qeyd edib. ABCD-yə bərabərdir deyir. AB, bax, bura A-dan B-yə olan hissə
S'den D'ye olan hisseye buraya beraber de değil. İkisi de bir de değil. AOD 60 derece olarsa CDY. Bak CDY bu üç bucak ki var ha. Bu üç bucağın CDY üç bucağının üç bucak CDY'nin perimetresi. Beş bucak CDY beraber de sualı. Aha. Mənə deyir ki bu CD 1'dir. AB'ye beraber de AB de 1'dir. Sen bilirsen ki AB tarafı YS tarafından nerede? Paraleldir. Eğer paralelse uygun taraf ve paralel taraf hem de birbirine beraber de. Bu taraf 1'dir. Sonra bunun bu YS tarafı da 1'dir. Düzdür mü? Ve belə çıxır ki bu bir beraber yanlı üç bucak sayılır burada. Düzdür mü? Onda sonra bize burada bucaktan verip. Demek ki ben 100% bu bucaktan istifade edeceğim. Gör onu necə istifade edirik. Bak bu iki tane kesişen düz xətti. Düzdür. Bura 60'dırsa ne çok karaladım. Burada 60 edecek. Düzdür. Bak bu da iki düz xət arasından keçen bir kesen olduğuna göre. Paralel düz xətler arasından keçen bir kesen olduğuna göre. Burada çarpaz bucaklar əmələ gəlir. Yani bura 60'dırsa bunun burası da 60 olacak. Düzdür mü? Aha. Sonra ve sen bilirsen ki bu beraber yanlıdır. Çünkü burada biriydi, burada birdi. Bu beraber yanlı üç bucağı fikrini yönelt. Bu beraber yanlı üç bucağın demek oturacağına bitişik bucaklar beraber olmalı. Düzü bu burada tepe bucağı sayılır. Fikir ve bu üç bucak belədir. Burada birdi, burada birdi. Burada bir, burada birdi. Bunun aşağısı birdi. Biraz bunu oxşar çəkeyim. Burada bir de, burada bir de. Bunun tepe bucağı burada 60'dır. Beraber yanlı üç bucağı, tepe bucağı 60'dırsa oturacağı iki bucaklar da beraber olmalıdır. Bura alfa, bura alfadır. Bak bu alfa, burada alfadır. Düzdür. İndi sen de bilirsen ki, beraber yanlı üç bucağın oturacağı iki bucaklarını tapmaq için 180'dan 60'ı çıxıram, kalır 120 derece. 120'ni 2'ye bölən de 60-60 olur. Demek ki bu oldu beraber tərəfli üç bucaq. Beraber tərəfli üç bucaq bütün tərəflər beraber olmalıdır deyə. Bura bir, bura birdirsa, burada onda bir olmuş olacaq. Ve bizden bunun perimetrini istese tərəflərin cəmi olacaq ki, o da bize 3 verəcək və cəbəndir. Gördünüz mü? Bu kadar sadədir bu məsələ. Məsələn, sonra 30-cu suala baxaq. 30-cu sualda nə deyir bizə? Deyir ABCD poliqramında bir ABC ABCD poliqramı çəkirəm. AC diaqonalı verilmişdir. Bu diaqonalı DY parçası baxın, E nöqtəsində kəsir. Burada özü F nöqtəsində kəsişə bilər burada. Və bizə deyir ki, AF-in FC-yə nisbəti. Bax, bu AF-in FC-yə nisbəti 7-nin 3-ə nisbətidir. Yəni 7K-nın 3K-ya nisbəti olsun. AD 28 olarsa, bəlli məsələdir ki, AD 28 isə, BC də 28-dir, o heç. Və B-yə YS-nisdir. Aha. Bax. Biz burada oxşar bucaqlardan istifadə edə bilərik. Bilirik ki, bu xəttlər bir-birinə paraleldir və bu kəsəndir. Əgər kəsəndirsə, bunun burası alfadırsa, bunun burası da alfadır. Demək, burada və oxşar üç bucaqlar əmələ gəlir. Əgər sən bilirsən ki, məsələn, tutalım, bura qammadırsa, bura da qammadır. Bura betadırsa, iki paralel düz qat arasında bu da diaqonal da kəsən rolunu oynuyor. Onda demək ki, bunun burası da betta olacaq, bax. Burada mən bir oxşarlıq yaratmalıyım, bir şey eləməliydim. Yoxsa bu məsələni necə həll edə bilərdim? Görürəm ki, məsələdə heç bir həll etmə yolu yoxdur. Bax, yenə deyirəm, məsələyə baxıram, heç bir həll etmə yolu tapa bilmirəm. Ona görə də nə edirəm? Deyirəm ki, oxşarlıqdan istifadə edə bilərəm. Çünki burada heç bir düsturdan falan istifadə etmək olmur. Nə düstur tətbiq edirəm bura, heç nə. Deyirəm ki, əgər bu kəsən düz xəttisə, tutalım bura alfa desəm, bu çarpaz olaq alfadır. Əgər bura betta desəm, bu xəttin aşağısı bettadırsa, bunun çarpaz olaraq yuxarısı betta olacaq. Bu bucaq bu bucağa da bərabər olacaq, qarşılıqlı bucaq olduğuna görə. Onda alfanın qarşısındakı tərəfin 7K-nı, onda buradakı alfanın qarşısındakı tərəfə nisbəti, bu F nə idi? FC idi, düzdür. FC-yə nisbəti. Alfanın qarşısındakı tərəfin, buradakı alfanın qarşısındakı tərəfə nisbəti bərabərdir. Burada bizə demək betanın qarşısındakı tərəf lazım deyil. Qammanın qarşısındakı tərəfin 28-in buradakı qamma qarşısındakı tərəfin nisbətini götürə bilərəm. Iı
Bir dakika. Axı, burada bize vermişti. Burada mən sildim axı neyse. FC'ni verip de mən FC'ni sildim. FC haraydı? F'den S'ye buraydı. Bura 3K idi. Ayfan qaysındaki tərəf 3K'dı. 7K'nın 3K'ya nisbəti bərabərdir. Birinci 7K götürmüşəm, düzdür. 7K bu böyük üç bucağı aiddirsə, onda böyük üç bucağın 28'in buradaki bu qamma demişəmsə, bunda bu tərəfdeki qamma da bu tərəfdir. Yəni YS'ye nisbəti olmuş olacaq. K'lar getdi ixtisar. YS nəyə bərabər olacaq? 3 vuru 28 böl 7'ye. Bundan bir ixtisar gedir qalır 4, 4'ü çağıranda edir 12. YS demək 12-dirsə, onda bu 28-sə, bu da ümumilikdir 28-də. 28-dən 12 çıxanda qalacaq 16. Demək bu tərəfdə 16-dır. Bu məsələni bir də şəklini sadəcə demək istəyirəm sizə ki, başa düşməmişlər ola bilər birdən. Bax, paralelogramdır. Paralelogramda burada elə bil ki, bir dənə xətt gəlib kəsən olaraq buranı kəsir. Bu da diaqonaldır. Fikir verim. Bu da diaqonaldır. İndi sən fikir verirsən. Bu məsələdə heç bir şeydən istifadə eləmirəm. Sadəcə buranın 7K-nın 3K-ya bölündüyünü deyir. Belə baxıram ki, belə məsələdə nədən istifadə edə bilərəm? BY-ni, YS-ni, hissələri tapacağım. Heç bir düstur falan, burada tən bölən yox, median yox, hündürlük yox, sahə yox. Diaqonal desən, diaqonal düz əməlli heç verilməyib. Yəni burada mən nədən istifadə edə bilərəm? Sadəcə oxşarlıqdan istifadə. Buranı da 28 verib, oxşarlıqdan istifadə edirəm. Həmişə burada 3 bucaqlar əmələ gəlib deyib. Biz nə orada necə oxşarlıqda istifadə edə bilirik? 3 bucaqlar əmələ gələndə oxşar 3 bucaqlardan istifadə edə bilirik. Tutalım deyirəm ki, əgər bura alfadırsa, axı mən paleoqramın iki tərəfinin bir-birinə paralel olduğunu bilirəm. İki tərəfin bir-birinə paralel olduğuna görə, bura alfadırsa, bu kəsən düz xətt rolunu oynayır. Uzatsam əgər kəsən rolunu oynayır. Onda bura alfadırsa, bunun yuxarısı da alfadır. Üç bucağı özümdən adlandırıram da, bu balaca üç bucaq. Bir böyük üç bucağa baxıram, bir də balaca üç bucağa baxıram. Məsələn, mən də bu böyük üç bucağın bu tərəfi verir. Bu da kiçik üç bucağın bu tərəfini istəyir də məndən. Düzdür. Bura x tutalım, onu tapacağım. İndi tutalım, bura beta deyirəmsə, çarpaz olaraq bunun yuxarısında burası beta'dır. Burada qarşılıqlı bucaqlar da bir-birinə bərabərdir də. Bu güzgüdə bir-birinə baxanlar bərabər olur. İndi böyük üç bucağın tərəfinin kiçik üç bucağın tərəfinə nisbəti götürürük. Eyni bucaqlar. Böyük üç bucaqdakı alfa qarşısındakı tərəf 7 isə, kiçik üç bucaqda alfa qarşısındakı tərəf 3K'dır. Alfanın qarşısındakı tərəfin alfanın qarşısındakı tərəfə nisbət olmalıdır. Alfanın qarşısındakı tərəf 7K'dır. Alfanın qarşısındakı tərəf 3K'dır. Əgər birinci böyük üç bucaqdan başlamışsa, yenə böyük üç bucaqdan. Betdan qarşısındakı tərəfin betdan qarşısındakı tərəfə götürərəm. Nə mənası var ki, burada betdan qarşısının tərəfində heç nə yazılmıyor, burada da heç nə yazılmıyor. Mən lazım olanları götürərəm də. Buna tutalım qamma demişdim sizə. Qamma qarşısındakı tərəf 28-dir. Birinci burada qamma qarşısındakı x-i götürə bilmərəm. Çünki böyük üç bucaqdan başlamışdımsa, yenə də böyük üç bucaqdan başlayıram. 28-ini də x-a götürürəm. K-lar eyni ədəddir, gedir, oradan x tapırıq. Sadəcə məsələni bu şəkildə həll elədim. Ondan sonra məsələn 37-ci suala baxaq. Otuz 31'e baxım. Sonra 37'ye gidip bakacağım. ABCD paleogramında ABCD paleogramında K nöqtəsi AC diagonalını K nöqtəsi AC diagonalını 5'in 4'e bölür. 5K'nın 4K'ya bölür. K nöqtəsi bölür. D və K nöqtələrindən BC tərəfindən M nöqtəsində kəsən düz xətt çəkilmişdi. Bax. BC tərəfinə D və K nöqtələrindən D və K nöqtələrindən keçən D-dən və K-dan keçib BC tərəfini gəlib M nöqtəsində kəsib. Düz xətt çəkilmişdir. BM-in MC-yə olan nisbətini istəyir. Əslində çox sadə bir sualdır. Bax, yenə deyirəm burada sizə. Bir dənə fikir verin. Burada da nə əmələ gəldi? İki dənə üç bucaq əmələ gəldi. Düzdür. Belə məsələlərdə, bax, buraxılışa düşən tip suallardır. Belə məsələlərdə yadımda sal ki, mən nə edə bilərəm? Hər hansı bir düstur istifadə edə bilmirəm. Hər hansı bir şey əmələ edə bilmirəm. Fikir verin, kəpənəkdir. Nəm üç bucaqdır. İki dənə üç bucaq əmələ gəldi. Ya da biri belədir, biri belədir. Kəpənəyə də oxşuyurdu. Bu tip suallarda nə edəcəm? Oxşarlıqda istifadə edə bilərəm. Tamam ki, yenə deyirəm, bu kəsən rolunu oynayır da burada. Əgər mən bura alfa desəm, bunun yuxarısı da alfadır. Tutalım mən bura beta desəm, bunun yuxarısı da betadır. Tutalım bunlardakı bir-birinə qammalar, üçüncü bucaqlar bir-birinə bərabər olmuş olacaqdır. İndi bura fikir versin. Alfanın qarşısındakı tərəfin böyük üç bucaqdan götürmüşəmsə, alfanın qarşısındakı tərəfin alfanın qarşısındakı tərəfin nisbəti götürəcəm. 5K-nın 4K-ya nisbəti bərabərdir.
Alfan qarşısındakı tərəf 4-dür də bax. Alfan qarşısındakı tərəf Alfan qarşısındakı tərəfə nisbət edir. Bir də ki mənə BM-in MC-yə nisbət deyib. Əvvəl ona baxım. Hə, mənə BM-in MC-yə nisbəti olaraq deyib. Düzdür? Mən əvvəlcə burada MC-yə nisbətdir deyə, MC-yə nisbətdir deyə. Fərq yoxdur, gəl tapaq belə. Bu 5K-nın 4K-ya nisbəti nəyin nəyə nisbətini onu qeyd eləyək. 5K nədir burada? 5K belə deyək də. 5K-nın 4K-ya nisbəti bu 3-cü tərəflər də bunlar idi. 3-cü bucaqlar da bunlar idi. Birinci buradan götürürəm, 5K-nı aşağı 3 bucaqdan götürmüşəm deyə. AD-ni isə 4K-nı yuxarıdan götürmüşəm deyə MC-yə nisbəti götürəcəm. Aşağı 3 böyük 3 bucaqdan başlamışdımsa, alfa qarşısındakı tərəf alfa qarşısındakı tərəfinə götürdüm. Bir də gamma-nın qarşısındakı tərəfini gamma qarşısındakı tərəfə götürdüm. Deyəcəksiniz, niyə həmişə gamma götürürsüz? Məsələn, beta-nın qarşısındakı tərəfin beta-nın qarşısındakı tərəfə olan nisbətini götürün. Onlar nəyə lazımdır? Məsələdə onlardan danışılmır axı. Mənə məsələn MC tərəfi var burada. Ona görə MC tərəfinə uyğun olaraq gamma qarşısındakı tərəfin gamma qarşısındakı tərəfə olan nisbətini götürdüm. İndi burada K-lar gedərsə AD-nin MC-yə nisbəti bərabərdir 5-in 4-ü olmuş olacaqdır və mən də bilirəm ki AD BC-yə bərabərdir. AD-nin əvəzinə burada BC yaza bilərəm. Və mən burada MC-nin 4 olduğunu bilirəm. BC-nin əvəzinə 4 üstə gəl MC yaza bilərəm. Fikir verin. Bax, BC-nin əvəzinə nə yaza bilərəm? Əgər bu MC, bax, MC 4K idi da, düzdür. BC də ki 5 idi. MC-nin əvəzinə burada 4 götürə bilərəm də. 4 üstə gəl MC götürə bilərəm, düzdürmü? MC-nin əvəzinə, MC-miz qarışdırdım. Burada BC-nin əvəzinə, gəlin belə deyim. BC-nin əvəzinə mən MC-ni 4 bilirəm axı. BC-nin əvəzinə 4 üstə gəl BM yaza bilərəm. 4 üstə gəl BM yaza bilərəm. İndi məndən BM-in MC-yə nisbətini soruşur. Bunu da parçalayarım. Burada heç yerinə yazmağa da ehtiyac yoxdur. BC-nin əvəzinə mən BC-miz nədir? BM üstə gəl MC-dir də düzdür. Elə bunu yazaram da burada. Niyə rəqəmi qoyum ki yerinə? BC-nin əvəzinə BM üstə gəl MC yazaram. İndi bunları belə çarpaz bölsəm. BM-in MC-yə nisbəti bərabərdir. MC-nin MC-yə nisbəti 1 eləyəcək. BM-in MC-yə nisbəti üstə gələk 1 bərabərdir 5/4. İndi BM-in MC-yə nisbəti bərabər olacaq. 5/4-dən 1 çıxacaq. 5/4 1/4-də 1-dir. Çıxıram 1-i eləyəcək 4/1. Gördünüzmü? Elədi 4-də 1. 31-ci sualda elədi 4-də 1, yəni Y bəndi. Yəni burada heç yerinə ədəd qoymağa ehtiyac yox idi. Sonra başqa suala baxaq. Məsələn, 32-ci suala baxacağam. Düşəcək tip suallardan. ABCD paralelogramında ABCD paralelogramında B təpəsindən AD tərəfinə çəkilən hündürlük bu tərəfi yarıya bölüb. Bax, çəkilən hündürlükdür. Bu tərəfi yarıya bölür. AB tərəfi 5 cm. PABD 3 bucağının perimetri 18-dir. Bu 3 bucaqdan daraşlığına görə mən bir dənə burada diaqonal çəkirəm. Fikir verin, bu ABD 3 bucağı var. Bu bərabər yanlı 3 bucaq olacaq. Bilirsiniz, haradan bildim bunun bərabər yanlı 3 bucaq olacağını? Siz sadəcə məsələdə sözləri tutmağa çalışın. Sənə məsələdə deyir ki, AD tərəfinə çəkilən hündürlük bu tərəfi yarıya bölür. Bu hündürlükdür. Ağzında deyir axı hündürlükdür. Bu hündürlük tərəfi necə yarıya böldü? Hündürlük tərəfi o zaman yarıya bölə bilər ki, təpədən çəkilən hündürlük həm median olurdu, həm tənbələn olurdu. Hansı üç bucaqda? Bərabər yanlı üç bucaqda. Demək bu bərabər yanlı üç bucaqdır. Burada onda 5 oldu. Və mənə PABD üç bucağının perimetrinin ABD-nin perimetri ki, bu 3 bucaq ki var, bunun perimetri 18 olduğunu deyir. Yəni 5 üstə gələk, 5 üstə gələk, AD tərəfi nədir bilmirəm, AD bərabərdir 18-ə, AD tərəfi də bəlli məsələ, burada 8 çıxdı. Yəni B bəndi, gördünüzmü nə qədər sadədir? İndi buradan baxaq, bir dənə 30, 1-ə baxdıq, 32-ə baxdıq, 36-cı suala baxmaq istəyirəm.
36. sualdaki ABCD paralelogramında ABCD paralelogramında BC tarafı 2'de 1 AC'ye beraberdi. Yani bura x ise bura 2x olacak. Çünkü BC tarafı AC değil. AC de özür istedim. AC diagonaldan danışır. Burada bir diagonal çekilip bunun diagonalı çekilip bize diyor ki BC beraberdir 2'de 1 AC'ye. AB BD'ye beraberdir. Buradan da bir diagonal çekilip bu taraf bu diagonala beraberdir. AB'nin BC'ye olan nisbətini bizden istəyir. Bax bir dənə burada fikir verirsiniz ki paleogramın diagonalları sən bilirsən ki kəsişir. Kəsişmə nöqtəsində neyinirdi? Yarıya bölünürdü. Düzdür. Yəni bu yarı bu yarıya bərabərdir. Və sənə deyir ki buradakı BC bu AC'nin 2'de 1'ine yarısına bərabərdir. Əgər bu diagonala kəsişib yarıya bölünürsə, əgər bu 2x'dirsə, BC ise x'a bərabər olacaq da. Çünki deyir BC AC'nin yarısıdır. AC 2x olsun ki, BC onun yarısı x olsun. Onda demek ki, fikir versen bu beraber yanlış bucak amına geldi burada. Fikir ver, bak beraber yanlış bucak amına geldi burada. Yani bunun bu oturacağı bir şey bucakları beraberdi. Beraber yanlıdır. Ondan sonra ben başka bir şey de demişti. AB hanı? Aha, AB BD'ye beraberdi. AB'miz yani bu tarafımız buna beraberdirse eğer yani bu tarafta buna beraberdi. Bu da beraber yanlı bir üçbucaktı. Bu da beraber yanlı bir üçbucaktısa AB'nin BC'ye olan nisbətini istəyir bizdə. Burada verilen bu beraberliğe göre bak BC beraber 2'de 1 AC ise bundan istifadə edeceğim. BC'nin AC'ye nisbəti beraber 2'de 1'e fikir verin. BC'nin AC'nin nisbəti 2'de 1 verir bize. Çünkü BC beraberdi 2'de 1 AC olacak burada. Eğer bu belədirsə, onda BC beraberdi fikir verin. Buna bir K deyək. Bunlara bir yanına K desək. BC beraberdi K'ya, AC beraberdi 2K olacak bizde. BC beraber K'ya, AC beraberdi 2K olacak. Baxın, gəlin bizə AD'nin neye beraber? AB'nin BD'nin AB'nin A deyirəm ora BD'ye beraber olduğunu deyir. Burada bir A'dır. Demek baxın, gəlin burada bu bərabərlikdən istifadə edək. Bu bərabərlikdən istifadə edək. Biz tərəflə diaqonal arasında əlaqə düstur bilirdik ki, bura A'dırsa burada A'dır. Biz bilirdik ki, tərəflərin kvadratları cəmi, diaqonalların kvadratları cəminə bərabər. Yəni D1'in D2, D1'in kvadratı üstə gəl D2'nin kvadratı bərabərdir. 2 vurulsun A kvadratı üstə gəl B kvadratı düstünə istifadə edirsəm. D1'in kvadratı, yəni A kvadratı plus 2x'in, yəni 4x'in kvadratı edəcək. D1'imi çünkü mənə BD verir ve BD baxın BD edir mi? Bəli BD edir. A kvadratı üstə gəl D2'deki 2x. 2x'in kvadratı 4x kvadratı beraber 2 vurulsun. A kvadratı üstə gəl B kvadratı. Yəni elə bu olacaq A kvadratı üstə gəl B kvadratı. B tərəfimizdeki elə x kvadratı eləyəcək. Onda da elə A kvadratı üstə gəl 4x kvadratı bərabərdir. 2A kvadratı üstə gəl 2x kvadratına. Onda bunları keçirsək bir tərəfə. A kvadratı çıx 2A kvadratı bərabərdir. 2x kvadratı çıx 4x kvadratı. Mənfi A kvadratı bərabərdir. Mənfi 2x kvadratı. A kvadratı bərabərdir. 2x'a. 2x kvadratına a da bərabərdir kök 6 2x'a. Demək a'mız kök 6 x'a bərabərdir. Bax a kök 6 2 x'a bərabərdir. Demek bu diagonalımız da kök 6 x'a bərabərdir. Və bu bərabər tərəfli üç bucağı idi. Çünki bizə deyirdi ki bu da kök 6 2 x eləyəcək. Bu da a'nın yerində kök 6 2 x edəcək. Mənə deyir ki orada AB'nin BC'ye olan nisbəti AB'nin yəni kök altında 2x'ın BC'ye olan nisbəti, yəni BC'nin de x'e olan nisbəti elə bu kök altında 2 etmiş olacaq. X'lar gedəndə kök altı 2 qalacaq. Məsələ çox sadə məsələdir. Sadəcə orada tərəflə diaqonal əlaqələndirmək lazım idi. İndi 38-ci suala baxaq. O
8-ci suala fikir versəz, Z tərəfləri 8 və 10 santim olan poliqramın tərəfi 8-dir və 10 santim olan poliqramın kiçik diaqonalı 7.2 santimdir. Kiçik diaqonalı bax budur. Kiçik diaqonalı 7.2 santimdir. Poliqramın iti bucaqlarının tən bölənlərinin bu diaqonalla kəşf nöqtələri arasındakı məsafə iti bucaqlarının tən bölənləri deyəndə bax iti bucağın tən böləni budur. Bu tən bölən həmişə tərəfə doğru gəlir. Yadınızda saxlayın ki, iti bucağın tən bölənləri deyəndə iti bucaq alfa alfa olaraq bölür və bura alfadsa burada gəlir alfa olurdu. Burada bir bərabər yanlı üç bucağa mələ gəlirdi. Bura 8 idisə burada 8-dir. Onda bu ümumilikdə 10 idisə bura ümumi 2 olurdu. İndi tənbələr də tərəfə doğru gəlib çəkilir deyəndə saxla poliqramda. Bu iti bucağının tənbələrini gəlsəydi əgər, bax buranı belə böləcəkdi. Tam buranı da betta betta olaraq böləcəkdi. Bura bettasa bunun içərisində betta olacaqdı. Tam əgər bura 8 idisə bura da 8 olacaqdı. Bu yuxarısı ümumilikdə 10 idisə aşağısı da ümumilikdə 10 olacaqdı və burada 2 olacaqdı. Hələ məsələdə bilmirəm nə isə. Sadəcə bizə bildiyimiz bilgilərə görə bunları yazırıq və deyir ki, iti bucaqlı tənbələnləri bu diaqonalla kəşmə nöqtələri arasındakı məsafə bu diaqonalla kəşmə nöqtələri arasındakı məsafəni tapın. Ümumilikdə bu diaqonalın uzunluğu 7.2 idi. Kəşmə nöqtələri arasındakı məsafə buradan buranı istəyir bizdən tapmağı. Aha. Demək biz burada nə edə bilərik? Bizdən bu məsafəni istəyir. Burada biz Fares teoremindən istifadə edəcəyik. Fares teoremindən necə istifadə edəcəyik? Baxın, bu bucağa görə Fares teoremindən istifadə edəcəm. Fares teoremindən bax belə istifadə edəcəm. Bax, Fares teoremində belə xəttlərimiz olur. Və biz bilirik ki, Fares teoremində böləndə bərabər parçalara, bərabər hissələrə bölürdü. Tutalım ki, bu orta, bu ümumilikdə 7.2 idi. Bərabər hissələrə bölür demişiksə əgər, fikir versəz onda... bura x-sa, burada x-dir və biz bilirik ki, bu ortadakı hissə, bu ümumilikdə 7.2-dirsə, bu 7.2 çıx 2x olacaqdır. Çünki bu ümumilikdə 7.2-dirsə, bura x, bura x-dirsa, ortadakı hissə 7.2 çıx x olacaqdır. Və biz bilirik ki, bu hissənin bu hissəyə nisbəti, onda x-ın da bu hissənin də buradakı hissəyə nisbəti olacaq. 8-in 2-yə nisbəti, x-ın isə 7.2 çıx 2x-a nisbəti olacaqdır. İndi 4 x bərabərdir. X-a bərabərdir. 4 7.2 vuranda 28 tam. Onda 8 çıx 4 8 x. Bu tərəfə keçsə olacaq 9 x bərabərdir 28 tam. Onda 8. X-da bərabər olacaq. 2 bərabərdir 28 tam 8 9-a böləndə 3.2 3.2 İndi məndə isə x istəmir də məndən ortadakı hissəni istəyirsə 7.2-dən də çıxacağam 3.2-ni 2-yə vurmaqla alarıq 7.2-dən də çıxacağam 6.4-ü o da bərabər edəcək 0.8 Baxaq, bu məsələdə 0.8 bəzi variantıdır.